Mən Abdullova Etibar Şollu oğlu, İstanbul Sumqayı qəsəbəsinin 39 nömrəli evdə yaşayıram. Mənim gözümün ağı qarası Birizə oğlum var idi. 2014-cü ilin yalvarın 25-i mən onu əsgərlik xidmətinə yola saldım. 2014-cü ilin avqustun 1-i Ağdam bölgəsində şəhid oldu. Aksaqdam. Hal-hazırda sizin nə kimi problemləriniz var və bu problemlə bağlı hər-harası müraciət olunub? Hansı problemi deyir? Hansı problemdən başlayır? Mənim problemlərim göz qabağındadır. Mən hansı problemi deyim sizə? Baxın, mənim yaşadığım otaq, mənim qonaq otağım da budur. Yataq otağım da budur, mətbəxim da budur. Bu şəraitdə yaşayıram mən. Baxın. Baxın, görün nə şəraitdə yaşayıram mən. Hər yerə də müraciət eləmişəm. Zakir Fərəzova, Sumqayıt İcra Başçısı Zakir Fərəzova, mən müraciət eləmişəm dəfələrlə. Məktublə də müraciət eləmişəm, elə belə də gedmişəm, qabul eləmir. Yəni ki, onun gündüz müəllimlə görüşmüşəm, o şöbə müdürü ilə, İcra və Hakimiyyətin şöbə müdürü ilə görüşmüşəm. Yəni, İcra hakimiyyətində işləyən dövlət məmuru, yəni onlar özləri mənə deyir ki, Zakir müəllim səni görmək istəmir. Niyə görə bilmirəm. Bunu mənə açıqlasın ki, səni məni niyə görə görmək istəmir. Aksaqdan sizə bu işdə hansısa sözlər verilib ya istəyir? Çox sözlər verilib mənə, çox sözlər. Kimlər tərəfində sözlər verilib sizə? Uşağın məclisində, dəfinində Sumqayıt İcra Başçısı Eldar Əzizov və Yeni Azərbaycan Partiyasının sədrinin birinci mavini Əli Əhmədov çox vədlər verdilər mənə. Mənim maşınla vəd verdilər, torpaq vəd verdilər mənə, ev vəd verdilər mənə. Hansının deyil? Yəni, üç müraciətimiz var, bəli. Üç müraciətim var mənim ona, dövlətə. Bir, mənzillə bağlıdır. Bir, məktəblə bağlıdır, bir də işlə bağlıdır. Məktəblə bağlı olan müraciətimiz nədir əsasən? Məktəblə bağlı uşağımın adına da, oğlumun adına verilsin. Çünki o məktəbdə mənim oğlum oxuyub, o məktəbdə, məktəb tikiləndə də zəhməti var o məktəbdə, yəni ki, onun gücü çatan qədəri ustalara kömək edir. Çünki dövlət başçısı icra başçıları qoyub. Dönə-dönə də tapşırılıb onlara ki, millətə, xalqa baxın. İstəyir şəhid ailəsi olsun, istəyir qeyri şəhid ailəsi olsun. Millətə baxılsın. Ancaq bunların heç biri də baxmıyor. Ayar xüsusda Zakir müəllim. Niyə görə məni görmək istəmir? Niyə görə məni qabul eləmək istəmir? Mən özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm. Qarabağ və Şəhid Ailələri Cəmiyyətinin üzvüyəm. Bu şəhid vəsiqəsi, medal vəsiqəsi, mən əgərsə, bir söz deyil, əgərsə bu dediyim şeylər, üç vəhdlər, məktəbin adı, özüm dəmir yolçuyam, işlə bağlı, çox gözəl olar ki, hələ öz yerimə, öz iş yerimə qayıdım. Bir də ki, mənzillə bağlı, əgərsə bu üç dənə, bu üç şey yerinə yetirilməsə, mən bu sənətləri, medalı bütün hamısını aparıb qaytaracaqam, partiya üzvlüyündən də etiraz edəcəyəm, şəhidlikdən də etiraz edəcəyəm və mən orada da deyəcəm ki, mənim oğlumun şəhidlik adını götürsünlər mənim oğlumun üstündə. Əgərsə, bu şeylərə baxılmırsa, onda o adı niyə verir və bu sənətləri mənə niyə verir?